seçkilerden seçkiler. Dostlar, Bəxtiyar kardeşimiz Azərbaycandakı vəziyyəti bu şehrinə, bu musiqisini o kadar güzel təsvir edibdir ki, mən istedim bir düşünəsiniz, eşidəsiniz. Evvela mən Azərfedin ailəsinin hər bir üzvünə səmimi olarak təşəkkürümü bildirirəm. Hər birinizə sağ ol deyirəm. Var olun, yaxşı ki varsınız. Yaxşı ki bu millətin içərisində 133 mindən çox, çox ləyaqətli vətəndaş var. Səviyyəli, savadlı, mərfətli, qanacaqlı, tərbiyəli və bir-birini eşidən çox böyük bir ailə var. Mən hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Soruşa bilərsiniz ki, bu təşəkkür nə ilə bağlıdır? Dostlar, seçkidən qabaq biz 6 illik gecə gündüz, mən hər gün efirdə oluram, hər gün işləyirəm. Bəzən olur ki, 10 saat, 12 saat, bəzən 16 saat kompüterin qabağında oluram. Materiallə hazırlayıram, xəbərləri izləyirəm, yerə xalq vəziyyəti araşdırıram, ölkəmizin ətrafında və daxilində baş verən hadisəni araşdırıram ki, doğru və düzgün sizlərə məsləhət verə bilim, yol göstərir sizdən bir yerdə doğru yol tapa bilər. Və seçkidən qabaq mənim sizə etdiyim müraciətə, sizlərin verdiyiniz reaksiya məni xeyli məmnun etdi. Və mən ona görə sevinirəm, şadam ki, artıq bir komanda kimi, bir partiya kimi, bir siyasi qrup kimi dövlətinin, xalqının, gələcəyin, məsuliyyətini dərk edən adamların birliyi yaranıbdır. Biz bir-birimizi eşidirik. Mən sizlərin irad və təşviflərini qəbul edirəm. Bəzilərinizə bəzən kobud cavab verirəm, bəzilərini acılayıram, bəzilərini qəbul edirəm, bəzilərini qəbul etmirəm, deyişirik, danışırıq, danışırıq, vuruşuruq. Amma eyni zamanda mən çalışıram ki, ağıllı, məqsədə uyğun, zəruri məsləhətləri qəbul edeyim. Buraya özü də görürsünüz ki, siz deyəndən sonra müəyyən məsələləri özü istəyirsiniz. Eləcə də mənim buradan dediklərimi sizlərin qəbul edib icra etməyiniz bizi bir komanda kimi o formalaşmanın əlamətidir. Biz artıq bir komanda kimi, bir siyasi qrup kimi formalaşmaqda. Təbrik edirəm hər birinizi. Eşq olsun, var olun, sağ olun. Təşəkkürlər. Xüsusilə mən Azərbaycan qadınının qarşısında baş əyirəm bugün. Bu prosesdə də qadınlarımız o qədər fəallıq göstərdilər ki, dostlar, mən sizə demişdim ki, gedəcəksiniz saat 8-dən, deməli 17-yə qədər evdə olacaqsınız, saat 17-dən sonra gedib seçkidə iştirak edəcəksiniz. Bizim 104 mindən bir qədər çox üzümüz var, abunəsimiz var, 104 mindən çox. 104 min haradasa 20 min, 25 min belə arası ailə deməkdir. 20-25 min, düzdür mü? Bu ailələrdə də hərəsindən biz götürsək, deyək ki, 2 nəfər, ən azı 2-3 nəfər seçki hüquq olan adam, yəni 3 nəfərdən götürə, bu deyil 60 min sessizi, düzdür mü? Azərbaycanda 6 milyondan çox sessizi var. Bizdə cəmi 60 min bizim seçicimiz var. Onların da nəzər alanda ki, bəlkə də yarıdan çoxu Rusiyadadır. Bəyyən obyekti səbəblərdən seçkidə iştirak etmədi. Ancaq mənə göndərilən bülletinlərin sayını nəzər alanda vətənlər, yenə deyirəm, mən qürur hiss keçirirəm ki, bu qədər səviyyəli, ləyaqətli bir ailənin üzvüyəm mən. Nələr baş verdi dostlar? Bu bülletinləri araşdıranda çox qərbə belə cəmiyyətimizin nəsə deyim ki, siyasi abuhavanı, sosial vəziyyətinin durumunu, insanların o qəzəb səviyyəsini, nüfrət səviyyəsini, qətiyyətini müəyyənləşdirmək mümkündür bu bülletinlərin işləyəndə. Mən zaman-zaman onları sizə təqdim edəcəyəm. Bugün nümunə olaraq sadəcə. Dostlar, diqqətən fikir verin,
məntəqələrə, dairələrə və məntəqələrə. Hətta vazgen yazan da var. Bülteni çoğuruyup vazgen yazan da var. Əziz vətənlər, mənim sizə təqdim etdiyim bu balaca bir videogəlik rolikdir. Bizim gördüyümüz işin nəticəsidir bu. O mən burada müraciət elədim sizlərə. Siz də bir iş gördünüz və ortalığa sübutlar çıxdı. Diqqətən baxın. Gördünüzdə sonuncu kadrları gördünüz mü dostlar? Kenguru da yazıblar. Baxın, bir bülletəndə Azərfilm İrəli və Kenguru. Gəncəlləri xoş salamlayıram, şəkilləri salamlayıram, astrallan kərənləri salamlayıram. Bu bülletənləri bizə göndərən qardaşların hamısına bazılarımıza təşəkkür edirəm. Abşeron ikinci. Bir salih Gəncə Şəmkir. Gəncə Şəmkir, 38 salı məndə. Şirvan Seçki Dairəsi, 10 salı. Şirvan Seçki, 9 salı.
Xəta ikinci, onu saydım. Eşk olsun zəllabatlara. Surxanlara eş olsun. Surxanım, 7 saylı. Dostlar, diqqətin xahişən baxın. PKK'ya nifrət, xalqa məhəbbət, tərtərə ədalət. Dostlar, biz əgər yan bu bülletinləri nümayiş etdirməklə məşğul olsaq, günlərlə gələk bizim verilişlər, ancaq elə oturasınız, baxasınız. Mən sizə bir cüz hissəsini təqdim elədim və bir müddət gözləyəcəyim. Bunları mən sizə tam şəkildə təqdim eləməyəcəyim. Niyə? Mən buradan tələb eləyirəm Məzahir. Nədə gedən adı? Məzahir Oxtar, nədə o balçaq? Qarlı hesab edilmiş səslərin prezidentliyə namizədi. Mən bu adamdan tələb edirəm, İlham Əliyevdən də tələb edirəm, əgər özünə inanırsa, doğrudan da 4 milyondan çox adam ona səs veribsə, güya o doğrudan da 92% səs doğruyubsa, kişiliyi varsa, mərdliyi qalıbsa azacıq, insanlığı qalıbsa, buyursun, seçki məntəqələrinin protokollarını çap eləsinlər. Seçki məntəqəsinin protokollarını çap eləyin. Görək elə orada kimə nə qədər səs verilir və xüsusilə də etibarsız bülütənlərin sayı nə qədərdir? Əslən vətənlər, mən iddia edirəm bir hüquqşünas kimi, bir siyasətçi kimi və həyatını bütün bu işləri həsr eləyən bir adam kimi öz təcrübəmdən bilirəm ki, bu seçkini udmaq olardı və seçki yolu ilə bu diktatura rejimində devirmək olardı bir də şərtinə. Xalq mən deyən kimi ədədə verib, məhz mən deyən yoluna geçsəydi. Siz yəqin o kadrları görmüşsünüz seçki məntəqələrində, qutular töküləndəki bülletindən sayılır, video çəkirlər. Mən fədakarlıq göstərən bütün jurnalistlərə buradan təşəkkür edirəm. Xüsusilə də BBC-nin jurnalistlərinə, Azadlıq Radiosunun jurnalistlərinə, Abzas TV-nin jurnalistlərinə. Bir sözlə, bu prosesdə iştirak edən hər bir vətəndaşə təşəkkür edirəm. Amma diqqətinizi bir şeyə yönətmək istəyirəm, konkret. Deməli, belə bir kadr var, bilməm. Yəni ki, baxmasa çox yayılır, mənim vaxtım olmuyor. O qədər material var ki, bu materiallar 2 illik bir televiziya lazımdır. 2 illik oturasan, ancaq o tərtər şeşimi, ancaq seçkidən danışasan, o faktları verib analiz edəsən. Buna da hələli bizim vaxtımız yoxdur. Min dənə işlərimiz var. Burada belə bir kadr var, çəkiliş gedir. Bülletinləri belə araşdırırlar. Bülletinlərin içərisindən böyük hərflərlə yazılan, o, mən yeri gəlincə təqdim edəcəm. Birini çıxadıb atırlar kənara. O və orada kənada bir deyir ki, onu at kənara, onu bir məhv eləyin. Çəkiliş gelir. Siz necə fikirləşirsiniz? Əgər o tip bülletinlərin sayı 3 milyon olsaydı, 4 milyon olsaydı və hər məntəqədə qutu töküləndə içindən o qaz vəziyyətdə, yəni mənim insanı təqdim elədiyim bülletinlər kimi ehtibarsız bir öndənində çıxsaydı və bütün bunlar da o video format şəkilində yayılsaydı, onun nəticəsi necə olardı? Kimsə öz dəllallığına, öz xəyanətinə əsas belə əsas qazandırmaq üçün, nə xeyri var, o sözdə protokolu oxu deyə bilər, ağzına gəlib deyən deyə bilər. Yox, belə şeyə keçməyəcək. Konkret, etdim mi, etmədim mi?
Üzerine düşen bu vazifeni ettin mi etmedin? Önce sen bir vatandaş olarak, bir siyasetçi olarak vazifeni icra elə. Ondan sonra de ki, ben elədim, netice bu oldu. Yoksa ben eləmirəm, eş ona göre eləmirəm ki, ben eləsəydim de böyle bir şey yoktur. Dostlar, hey qatiyyən, heç bir özünü anlatmazsın. Bu sadece satqınlıq, namussuzluqdur, xəyanətdir bu. Kimsə pular hakimiyyətə işləyirlər, ay barkot edir, otur evimizdə, ya bunu belə deyirlər. Bu iş deyil, bu siyasət deyil, qatiyyən. Azərbaycan xalqı 30 yox, 50 ildir seçkiyə getmir, seçkini boykot edir. Elə buna görə evini yıxır, özü əliyindən evi yıxır bu millət. Siyasətinin vəzifəsi əksinə xalqı fəallaşdırmaqdır ki, geçsin seçkidə fəal iştirak eləsin, mövqeyini bildirsin və səsini müdafiə eləsin. Əsən vətənlər, kim sizi buna çağırdı? Kim size bu yolu göstərdi ki, ay adam, ay insanlar, kalkın gəlin seçkiyə, bu işleri görün, sonra da gəlin müdafiə edək, kütləvi şəkildə. Necə ki bu kütləvi olmayacaq? Hiç bir neçə sonrası deyil. Böyle devam edəcək. Onlar bəli bildiklerini eləyəcəklər. Ona göre ki, sən bildiğini eləmirsən, ləyəqəti millet kimi, sən ləyəqəti sifatını otağa koymursan, koya bilmirsən. Kədə güdənin əlində vara qalmışsan, bilmirsən ki, sağa gedirsən, sonra gedirsən, bilmirsən, mən sənə başa düşürəm, mən sənə qınamıram. Xalq, millet, toplum olarak, kütlə olarak. Səni bu hala salanlar qınanmalıdır və təmizlənməlidir. İfşi olub təmizlənməlidir bir dəfəli. Bunun başqa yolu yoxdur.